Yeni həftədən Hər kəsə salamlar. Bu buraxılışda bizi nələr gözləyir? dəyişən rəqəmlər, sıralar, hit parada daxil olan yeni musiqilər. Həm Bakıda, həm də dünyanın o biri başında konsert verən yerli sənətçilərimiz. Onu da qeyd edək ki, hit paradımız 22 aprel və 28 aprel aralığını təşkil edir. İndi isə sözü uzatmadan keçək hit paradımıza. Aygün Kazımova yenə bu həftə hit paradı musiqiləri ilə coşdurmağa davam edir. Yeni musiqisi yayımlanmasına baxmayaraq, bir il öncə yayımladığı, uzun müddət hit paraddan düşməyən Canol yenidən sevilənlər siyahımızdadır. Canol bu həftədə hit paraddadır. 215.677 baxış toplayaraq 10-cudur. Günlərin bir günü, bir gecə yari, qarşıma çıxarmışdım gecə yari. Günlərin bir günü, bir gecə yari, mənim qarşıma çıxarmışdım gecə yari. Bir dəfə güldün, yayıldı qanıma, dedim ki necə yaraşar yanıma. Röya Ayxan və Elçin Cəfərovun ifa etdiyi Can bu həftə üçün bir pillə irəliləyib. Bu ili duetlər ilə adlandıran sənətçimiz deyərdi ki, Can artıq ən uğurlu duetlər siyahısında yer alıb. Can bu həftə 282.328 baxış toplayaraq 9-cudur. Qalım necə biganəmə, axı dəli divanəyəm, çığırım neçə minarədən. Məni duyasan görəsən, eləyim necə ifadə, bəs sevgimi itən iradəmə. Dəli oluram, bir insaf elə. Sənə sevdamı vermişəmsə, nə gözəlsən. 8-ci pillədə Mehmi Hümbətovanın Hər zaman yanındayım musiqisi yer alır. Ard-arda yeni musiqilər təqdim edən sənətçimiz 4 gün öncə yayımladığı musiqi ilə hit parada daxil olmağı bacarıb. Musiqi bu həftə üçün 311.688 baxış toplayıb. Sizlərə hər zaman yanınızda olan, sizi sevən birini, Mehin xanıma da isə hər zaman hit paradda olmağı arzulayırıq. Sözümün arkasındayım, mən sənə çox yaxındayım. Ta ki ölənə qədər hər zaman yanındayım. Sözümün arkasındayım, mən sənə çox yaxındayım. Ta ki ölənə qədər hər zaman yanındayım. Rama İsrafilovun məhkum ifası ilə hit parada davam edirik. Musiqi 3 həftə öncə yayımlanmasına baxmayaraq bu həftə hit paraddadır və 322.733 baxış toplayaraq 7-ci pillədədir. Qarşılıqsız sevginin və ayrılığın verdiyi dərin ağrıdan bəhs edən musiqi görünür bir çoxunun yarasına məlhəm olub. Nə deyək, ayrılıqlar heç zaman olmasın. Sevginiz isə qarşılıqlı və sonsuz olsun. Bilirmisən ki sənsiz nələr çəkirdim, yanıb bitirdim. Qururumu sən aldın, inancıma özüm itirdim. Bax indi sən də mənsiz nələr çəkirsən, yanıb bitirsən. Nədən şikayətim var, eyni əzabı sən də çəkirsən. 6-cı pillədən davam edək. Hit paradda ikinci ifası ilə yer alan Mehin Hümbətova və duet ortağı Xəzər Süleymanlıdır. İfa etdikləri desələr ki, bu həftə 415.183 baxış toplayaraq 6-cı pillədədir. Dərin və səmimi bir sevginin insanı necə dəyişdirdiyini və onu tamamilə bürüdüyünü ifadə edən ifa, görünür dinləyicilər də valeh edir. Desələr ki bir eşqdən alışır sənsiz, o bir nəfər mənəm. Desələr ki biri səndən danışır sənsiz, o bir nəfər mənəm. Desələr ki bir eşqdən alışır sənsiz. Biraz ara verib show biznes xəbərləri ilə davam edək. Bu həftə sənətçilərimiz konsert xəbərləri ilə gündəmdədirlər. Görünür konsert sezonu artıq açılır. Tezliklə sizə konsertdən ən rəngli, ən yadda qalan görüntüləri təqdim edəcəyik. İndi isə konsertə hazırlaşanlardan danışaq. 23 mayda baş tutacaq Olifestdə səhnəmizin divası Aygün Kazımova, hitmakeri Murad Arif çıxış edəcək. İki festival ulduzu bir arada. Elə Murad Arifin dediyi kimi, açıq hava, festival dadında xalq konserti. Ölkənin əsas ulduzu Aygün Kazımova da yeni musiqiləri ilə festivalda olan minlərlə insanı coşduracağından əminik. Necə deyərlər, bu festival qaçmaz.
Hayal Kahvesində də 14 may pop kraliçamız Aygün Kazımova, 27-28 may tarixlərində isə digər əsas ulduzumuz Röya Ayxan yer alır. Sevilən hitləri ilə, yeni musiqiləri ilə sənətçilərimiz dinləyiciləri və sevənləri ilə birlikdə ifa edib səhnəni coşduracağından əminik. Elçin Cəfərov da konsert verəcəklər siyahısındadır. Bizə Hər şey yaraşır adı altında 29 may Heydər Əliyev sarayında baş tutacaq konsertdə sənətçimiz hitləri ilə sevənlərini sevindirəcək. Sevənləri üçün unudulmaz olacaq gecədə sənətçimizə uğurlar arzulayırıq. Elçin bəy, sizə elə səhnədə, hit paradda olmaq yaraşır. Show biznesə necə deyirlər, bir dənə atəş. Keçdiyimiz günlərdə Roza Zərgərli New Yorkda konsert verib. Zal Roza sevərlərlə dolu idi. Hit musiqilərini təqdim edən Roza Zərgərli sentyabr ayında Amerika turu edəcəyini açıqlayıb. Sənətçimizin uğurlarının ardı arası kəsilmir. Bu isə bizim üçün ən sevindirici haldır. Sənətçimizə uğurlar arzulayır, dünyanın hər nöqtəsində uğurlu konsertlər olmasını arzulayırıq. Keçən həftə birinci yerdə olan Röya Ayxanın yanındayım ifası bu həftə düz 4 pillə geriliyib. Görünür, yeni musiqilər hələ hit paradı çox alt-üst edəcək. Bu həftəlik izlənmə sayı 487.066-dır. Mən əsrətinlə yanma sən deyə, yanındayam de göz yaşında batmısan niyə? Yanındayam, yaratdığın qaranlığındayam, yolundayam, mən hislərindəyəm, qucaqlasan qolundayam, toxunsan əllərindəyəm yasaq, solundayam, səninləyəm, dayanmadan sevəm, yorulmayanla bizdə-sən uzaqdayan. 4-cü pillədə Roza Zərgərlinin illərdir hit paraddan düşməyən İstədim ifasıdır. Keçən həftə 6-cı pillədə olan ifa bu həftə 2 pillə irəliləyib və 567.306 baxış toplayıb. Səndən sadəcə diqqət istədim. İstədim, sevilən olum, yolunu gözlədim. Sevginə ehtiyacım vardı, görsəydin. Mənə gəlsəydin, ətrini duysaydın bir. Həyatımı, zamanımı, ürəyimin açarını sənə verdim. Üçlüyümüzü divamızın yeni ifası olan Onun adı nə idi ilə açırıq. Aygün Kazımova necə deyərlər, yenə iddia edəcəyini, hər layihəsi ilə show biznes gündəmini sirkələməyi bacaran xalq artistimiz bu ifası ilə də dinləyicilərini təəccübləndirməyi bacardı. Elə bunun sübutudur ki, mahnının yayımdan 6 saat sonra iTunes Azərbaycanda birinci yerdədir. Onun adı neydi? Adı neydi de düşmür yadıma. Adı neydi de düşünüm getirəm. Beni tek koyanın adı neydi? Başımın üstə uçan kəpənəydi. Bir gün ışığım axı sönəcəkdi və o gedəcəkdi. Adı neydi ürəkdə çırpınan? Adı neydi bir anda yad olan? Beni bərt edənin adı neydi? İkinci pillədə hit paradı coşduran Ay qız ifası yer alır. Xalq artisti Röya Ayxan və möhtəşəm səsi, xarizması ilə hər kəsin sevimli sənətçisi olan Əkbər Əliyev ilə ifa etdikləri Ay qız yayımlandığı gündən sosial platformalara səs salaraq hitə çevrilib. İfa keçən həftədən 3 pillə irəliləyərək 1.059.777 baxış toplayıb. Mən yar sənin heyranın, qəlbimdə tək ünvanın, sənincimə sözümdən, küsmə məndən sevdalım, gəlincimə sözümdən, küsmə məndən heyranım. Əlini ver, gözümə bax, sənə sevgimi edim etiraf. Yaxına gəl, sözümə bax, niyə eləyirsən ehtiyat? Gəldik həftənin qalibinə. Roza Zərgərli və Igor Krutoyun birlikdə ərsəyə gətirdiyi, deyərdik ki, əsəri olan kino musiqisi bu həftə birincidir. Musiqi keçən həftədən düz 7 pillə irəliləyib, 1.144.184 baxış toplayıb. Həyatı film, Igoru rejissor, özünü isə aktyor adlandıran Roza Zərgərli bu işi ilə də hit paradda birinciliyə daxil olmağı bacardı. Əgər show biznes bir səhnədirsə, Roza Zərgərli necə oynamaq lazım olduğunu yaxşı bilir. Это кино, и мы оба не знали то, что прошло.
повторяется вновь. И все равно мы его доиграли, это кино, и оно про любовь. Bu rəngli həftədən təqdim edəcəklərimiz bu qədər. Ümid edirik gələn həftə bundan da maraqlı dəyişimlərlə, xəbərlərlə daha da rəngarəng olacaq. İndi isə sağollaşmaq vaxtıdır. Səhifəmizə üzv olun və siz də bunları qaçırmayın. Hələlik!